Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizler için haberi seslendiririk. Çekilen zähmeti değerlendirin, lütfen videonu beğenin. Rəy bölmesinde fikirlerinizi bölüşün. Abone olmayı unutmayın. Önceden teşekkür ederim. Meyxanaçı Ağamirzə Məmmədov həmkarı Ağa Kərimin səhhəti haqda danışıb. Yeniyabaz.com akşam aza istinadən xəbər verir ki, Bağ mövsümü proqramında qonaq olan sənətçi insult keçirən meyxanaçının vəziyyətinin pis olduğunu söyləyib. Ağa Kərimin vəziyyəti pisdir. Bizə dua etmək, Allahdan şəfa diləmək qalıb. Onun yanına gedib gələndə çox pis oluram. Övladlarımı aparıram ki, gedin halını soruşun gəlin. Özüm də oturub maşında gözləyirəm. Ürəyim kövrəkdə Ağa Kərimi ilə görə bilmirəm. Qeyd edək ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb.